Sürət, heyrətləndirici mənzərə, böyük maraqla yarışı izləyən tamaşaçı auditoriyası. Bu həyəcanlı anlar Formula 2 üzrə Bakı Qran Prisinin əsas yarış günündə baş verdi. İlk olaraq qayıqlar qaldırıcı qurğunun köməyi ilə suya endirildi və pilotlar hazırlıq üçün dənizdə bir neçə dövrə vurdular. Motorlu qayıqların Formula 2 üzrə Bakı Qran Prisinə artıq bir neçə dəqiqədən sonra start veriləcək. Bu yarışmada 12 ölkədən 20 komanda iştirak edir. Azərbaycan isə bu yarışda İsveçli legioner Jonas Andersonla təmsil olunacaq. Əsas yarışa dəqiqələr qaldığı bir vaxtda pilotların düşündüyü ancaq bir məsələ vardı. Qayığı suda maksimum sürətlə idarə etmək və ən çox arzuladıqları birincilik sevincini yaşamaq. Ümid edirəm ki, start nöqtəsində yarışa hamıdan tez başlamaqla qələbəni rəsmiləşdirmək mümkündür. Bilirsiniz, yarışa başlayan hər bir idmançı ilk növbədə buna psixoloji cəhətdən hazır olmalıdır. Çünki təsəvvür edin, bir neçə saatlıq balaca bir yerdə olursan və sənin tərpənmə imkanın olmur. Mən bütün bunlara, yarışa çox ciddi hazırlaşmışam. Qələbəyə ümidlərim olduqca böyükdür. Artıq gözlənilən an yetişdi. Pilotlar start xəttində mübarizəyə başladılar. Amma yarışın başladığı ilk anlarda Finlandiya və İsveçli pilotlar idarəetməni itirdiyindən qayıqlar suda tərsinə çevrildi. Formula 2 üzrə Bakı Qran Prisinə artıq bir neçə dəqiqədir ki, start verilib. Yarış başlanandan qayıqlardan biri də artıq idarəetməni itirərək Xəzər dənizində sıradan çıxıb işdə. Yarışın qaydalarına əsasən idmançılar dəniz istiqamətində müəyyən olunmuş 45 dövrəni vurduqdan sonra məhz bu hissədə görünən ağ-qara şara birinci keçən idmançı yarışın qalibi olacaq. Tamaşaçılar arasında da yarışa maraq böyük idi. Onlar motorlu qayıqların su üzərində göstərdikləri şounu ölkəmizin idman tarixində unikal bir hadisə adlandırırdı. Çox möhtəşəm yarışdır. Bu yarışı təşkil edənlərə təşəkkür edirəm. Sağ olsunlar ki, belə bir maraqlı yarışdır. Mən regiondan gəlmişəm. Oğlumun yanına gəlmişdim. Bu günlərim bunu əsgərdə çıxardıb gəzdirirəm. Çox xoşaldı ki, bu günlərim biz belə bir məclisə, belə bir idman yarışına tamaşa eləyirik şəhər sakinləri ilə. Çox maraqlı yarışmadır. Fikirləşirəm ki, bu şoudan sonra Azərbaycanda su idman növlərinə olan maraq daha da artacaq. Yəni, insanlar dənizə artıq başqa gözlə baxmağa başlayacaqlar. Bu, həmçinin qayıq idman növünün inkişafına öz təsirini göstərəcək. İdmançılar müəyyən olunmuş 45 dövrəni başa vurduqdan sonra İsveçin Gatel Racing komandasının pilotu Erik Stark yarışın qalibi oldu. Azərbaycan təmsilçisi yarışı ikinci, Latviyalı pilot isə motorlu qayıqların mübarizəsini üçüncü yerdə başa vurdu. Təsəvvür edə bilməzsiniz, qələbəni qazanmaq necə çətin oldu. Təkcə onu deyim ki, yarış zamanı 6 cəhddən sonra digər qayıqları geridə qoya bildim. Həmçinin ətrafda olan geniş insan izdihamı, yarışa maraq məni qələbəyə həvəsləndirirdi. Komandamın qələbəmdə uğuru da yetərincədir. Sizə deyim, kariyera boyunca bu mənim üçün ən yaxşı yarış oldu. Bu yarış çox gözəl keçdi. Su üstündə əlov. Yarışı elə-belə adlandırmayıblar. Doğrudan da çox həyəcanlı idi. Və mən də çox həyəcanlı idim. Gözləyirdim ki, ən yüksək yerlərdən birini tutaq. Yaxşı ikinci yer tutduq. Amma birinci dəfə üçün bu da kifayətdir. Qeyd edək ki, turnirdə Azərbaycanla yanaşı İsveç, Avstriya, Böyük Britaniya, Norveç, Latviya, Almaniya, Cənubi Afrika Respublikası, İtaliya, Rusiya və Macarıstan idmançıları da birincilik uğrunda mübarizə aparıblar. Əhməd Məmmədov, Vüsal Babayev, Yurt Xəbər.